Məlumdur ki, Qəbələ güclü bir komandadır. Biz Qəbələ ilə oyunda bütün həftəni hazırlaşmışdır. Demək olar ki, bütün uşaqlar inanırdı, istəyi var idi Qəbələni məğlub etmək uğrunda. Səfərdə udmuşduq, niyə də burada udmuyoruz öz evimizdə? Yəni, istəyi var idi, müəllimlərimizin dediyinin qaydasını yerinə yetirdi və bugün də qalib gəldik. Mən komandanı və məşqçiyyətimizi təbrik edirəm ki, bugün qalib gəldik. Biz 4-0 hesabı, yəni çempionu udmaq, yəni bu gözlənilməyən bir şeydir. Çempion olan bir klubu 4-0 udmaq. Yəni, gözlənilməyən bir şeydir bu. Yəni, onu demək istəyirəm ki, Qəbələ də pis oyun oynamadı, yaxşı oynadı. Yəni, meydanda biz öz sözümüzü dedik, yəni güclü oynadıq. Komandamızı təbrik edirəm. İnşallah birinci yeri əlimizdən gedib, indi ikinci yeri qoruyub saxlayarıq. Gələn turda Turan-Tovuzdan oyunumuz var. İnşallah oradan da qələbə ilə qazanarıq. Bu oyun bizim üçün çox vacib oyun idi. Oyunun məsuliyyətini bilirdik. Onun üçün məşqlərdə çox ciddi yanaşdıq. Məşqçi heyətimizin dillərin hamısını yerinə yetirdik və möhtəşəm bir qələbə qazandıq.